Xəbər verdiyimiz kimi, mərhum xalq artisti Yaşar Nurinin şəxsi əşyaları uğurlanıb. Hadisə aktyorun Novxanıda yerləşən bağ evində qeydə alınıb. Bağ evinin bir otağında yaradılmış ev muzeyindən xalq artistinə məxsus əşyalar uğurlanıb. Məsələ ilə bağlı danışan xalq artistinin həyat yoldaşı Rəhimə Nuriyeva oğruların hələ ki tapılmadığını deyib. Hadisə baş verəndən sonra 2-3 gün ərzində bunu ictimailəşdirmək istəmirdik. Çünki hüquq mühafizə orqanlarına müraciət edilmişdi. Onların işinə mane olmamaq üçün rəsmi açıqlama vermək istəmirdim. Lakin bir gün sonra hadisənin səhəri artıq mətbuatda bu barədə xəbərlər yayılmışdı. Hər kəsin məlumat əldə etmə və söz azadlığı var. Hüquq mühafizə orqanları bu işlə məşğuldurlar. Sağ olsunlar, tez-tez mənə zəng vururlar. Mütəmadi əlaqədəyik. Nəsə lazım olanda faktları məndən soruşurlar, deyirəm. Bu 5 gün ərzində hər gün əlaqə saxlamışıq. Bu barədə heç bir problemim yoxdur. Oğrular inşallah tapılar. Bu kiçik bir kitab dəftər deyil, cinayət işidir. Sənətkarın həyat yoldaşı oğurlanan əşyaların siyahısını deməkdən imtina edib. Əgər oğurlanan əşyaları saysam, siyahı uzun olar. Həm də həmin əşyalar qiymətli əşyalar deyil. Sadəcə onları saydıqca mənə mənəvi ziyan dəyəcək. Maddi dəyərini hesablasaq bəlkə də bir şey deyil. Amma mən daxilən özümü bağışlaya bilmirəm ki, axı niyə belə oldu? İndi oğurlanan əşyaları sadalamağım nə mənim şəxsiyyətimə, nə də mərhum Yaşar Nuriyə yaraşmaz. Oğrular tapılandan sonra bu haqda açıqlayaram. Amma indi istəmirəm. Lakin şəxsi əşyalar oğurlanıb. Bu danılmaz faktdır.